burunda bəzən ət olur. Tənəffüs adenoma deyirlər. Boğazda ət olur. Müxtəlif səbəblərdən tənəffüs pozulur. Tənəffüs sistemi pozulur. İnsan yatarkən, yuxulayarkən şuuru, əqli fəaliyyət tamamilə itir. Tənəffüsün keyfiyyəti aşağı düşür. Yəni, qanda karbon qazının miqdarı çoxalır, oksigenin miqdarı azalır. Əgər tənəffüs sistemində hansısa problem varsa və yaxud da ki, darısqal, qapalı otaqda hava dəyişilməmiş otaqda insan yatır. Və tənəffüs hərəkətlərini bərpa eləmək üçün beyin motor şöbələri aktivləşdirir. Və motor şöbə aktivləşdiyi üçün insan durur, daima elədiyi hərəkətləri eləməyə başlayır. Baxın, sizin üçün bir aydın olsun deyə, tamaşaçılar üçün aydın olsun deyəyim. Bax, məsələn, siz qarmon çala bilirsiniz? Yox. Əgər mən sizə qarmon çalmağı öyrətsəm, yaxud da hansısa musiqiçi, siz ilkin dövrdə şuurla başlayacaq, hansı dili basasınız, nə inəyəsiniz. Amma bir 2-3 il məşğul olandan sonra siz mənlə söhbət edə də qarmon çala bilərsiniz. Artıq şuurlu fəaliyyət getmir, orada avtomatizm əmələ gəldi, beyin avtomatizm əmələ gəldi. Artıq insan tar çala-çala, qarmon çala-çala söhbət edə bilir. Yaxud da ilk dəfə sürücü rol arxasında, sükan arxasında oturan insan bütün diqqəti yolda olur və bir neçə il sürdükdən sonra artıq hərəkətlər keçir avtomatizmə. Siz söhbət eləyə, danışa-danışa, hətta telefondan danışa-danışa ilərisiniz. Çünki artıq orada şuur rol oynamır, avtomatik hərəkətlər deyir. Beyində xüsusi proqram yarandı artıq. Və bu fazada beyin həmin avtomatikləşmiş, proqramlaşmış hərəkəti yerinə yetirir. Durur hər gün, məsələn, qazın üstünə çay qoymaq lazımdır, durur çay qoyur. Hər gün hansı hərəkət eləyirsə, normal hərəkət, həmin avtomatik hərəkət eləyir. Yəni, beyin qabığı işləmir, beyinci işləyir həmin vaxt. Ay, sağ ol. Bəli, tamamilə doğrudur. Beyinci işləyir. Yəni, proqramlaşmış hərəkətlər beynin sadəcə motor hissəsi işləyir. Həmin vaxtı durğuzmaq xəstəni, həmin vaxtı insan xatırlamır səhər duranda və hətta durğuzsan belə o nə olduğunu dərk eləməyəcək. Və bu dövrdə, təkrar edirəm, yuxu görmür xəstə. Yuxu bu dövrdə görür. Bu dövrdə də əzəllər iflic olur. O, belə bir məşhur söz var ki, lunatiklə rastlaşsa onu oyatmaq olmaz. O düzdür ki... Oyatmaq onu çətindir. Niyə oyatmaq olmur ki? Oyatmaq da olar, heç bir hadisədə baş verməyəsidir. Sadəcə onu oyatmaq daha çətindir. Özdə lunatiklər adətən komandaya çox rahat tabi olurlar. Yəni, onun qolundan tutub, çox rahatlıqla gətirib yatağa uzatmaq mümkündür.